Qardaşım. Hə, nə olur? Vacib işim düşüb sənə. Nə olur be? Qaqa, nə olar, maşını ver də mənə. 2 saatlıq ver qızla görüşüm var. Tez görüşüb gətirəm, nə olar. Qaqa, bax, kravan da yoxdur. Zəməllə də maşa sürəmmiş. Vallahi ehtiyatsız sürürsən. Ay, qaqa, narahat olma. Bir cızıq düşsə var, başımdan cavab deyim ona. Yaxşı etsin, verirəm, amma 2 saatı keçsə, bax, mazgını xarab edəcəm, gət qaytar maşını. Ehtiyatlı ol. Bak, geldin. Sağ ol, bir tane dostum varsa da sensin, var ol. Ne çekiş? Hayala keçdi. Kız apardın bulvara, oradan gelse ilerdi. Maşını oradan vurdum, evka tarafı arasında cermen meydan arasın. Oradan da kıyarak haberim var, kıyaranın kıymet kalkı bir. Meyve tarafı hamsun kıymet kalkı. Haa, güzel. Ne olursa olur. Kıyaranın da kıymet kalkı. Ondan kabak ne dedin? Pomidorun kıymet kalkı. Yok, ondan kabak ne dedin? Başını vurmuşam. Ölenler bize rahmet kardeş. Hani bak, bunu çuha bak. 2 günden sonra gaga. Bu ayda olsa bilsen nətərdi qaqa, onsa bu geç tez olasıydı, başa düşdü. Mənim əlimdən də olmasa bu kimin sərinlə olasıydı. Yəni bunun vaxtı bura qədər idi. Qismət qaqa, qismət.